Kadına şiddete yok. Kadına şiddete yok. Kadına şiddete yok. Yoxdur. Biz burada əslində dayanmaq kimi bir fikrimiz yox idi. Yəni yürüyüş eləmək istəyirik. Özləri bizim
mühasirəyə alıb saxladılar, hərəkət eləməyə qoymadılar və dedilər ki, siz burada toplaşmışsınız, ona görə bu qanunsuzdur. Kobudcasına plakatlarımızı əlimizdən aldılar, yəni mən plakatı qaldıran kimi plakatı götürdülər. Halbuki, yəni o plakatda sadəcə qadına şiddətlə bağlı, qadın şiddət ilə bağlı idi o plakatda, hər hansısa bir heç onlar da narahat eləyəcək bir şey yox idi. Amma ki, icazə vermədilər, indi də yəni, deyirlər ki, çıxın, gedin, yürüməyə doğru. Möhkəm danışın, möhkəm. Dedilər ki, bu qanunsuzdur. İndi də itəliyir. Maşın gözlüyü. Dağılışın. Polislər asayişi pozurlar. Polislər asayişi
anarşi pozulur. Fahiş edeyim. Kadına şiddete yok.
şiddətə yox! Qadına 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 şiddətə yox! Boşal götürün! Qadına şiddətə yox! Boşal! Qadına şiddətə yox! Boşal! Qadına şiddətə yox! Qadına şiddətə yox! Qadına şiddətə yox! Qadına şiddətə yox! Konsept bir şey.